Elhamdülillahi Rabbil alemin ve salatu ve selam ala eşrafil enbiyai vel mursalin nebine Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Rabbi şirah li sadri ve yessir li emri ve ahlul uqdeten min lisani yefkahu kavli. Allahümme allimna ma yenfe'una ve enfe'na bima allemtena ve zidna ilme. Allahümme la sehle illa ma cealtehu sehle ve ente tecalul hazna iza şi'te sehle emma ba'd. Aziz Müslümanlar, bugünden derslerimizi kaldığımız yerden devam edeceği, yani bildiğimiz kimi geçtiğimiz dersler ümmet için mühim olan ümumi ümmet için mühim olan dersler kitabından idi. Hansı ki bu kitabın müellifi İbn Baz rahimehullah, bu kitabı da şerh eden Şeyh Abdurrazzak hafizahullah idi. Ve bu biz bu kitabdan müeyyen dersleri götürmüştük. Dayandığımız yerde isim ve sıfatlar babı olmuştu. Bugünden biz İsim ve sifətlər babından davam edəcək Allah subhanahu wa ta'ala müvəffəqiyyəti ilə. Allah subhanahu wa ta'ala deyirəm ki, Allah subhanahu wa ta'ala həm mənim özüm üçün, həm də bunu dinləyən kimsələr üçün faydalı eləsin. Adəti üzrə Şeyx Abdurrazzaq Hafizahullah, Şeyx İbn Baz Rahimahullahın sözlərini zikr etdikdən sonra ona şərh verir. İndi Şeyx İbn Baz Rahimahullahın sözlərini nəql edəcək. Şeyx İbn Baz deyir ki, və əmmə tuhidul əsməyə və sıfət, isim və sifətlər tövhidinə gəldikdə, fəhüvə əl-iymanı bi kulli mə vərdə fil Qur'anil kerim əvəl əhadithu s-sahihə min əsməilləhi və sıfəti. Ve ispatu lillahi vahdehu ala vecil laiqi bihi subhanahu ve taala. Deyir ki, isim ve sıfatlar tevhidine geldikdə, isim ve sıfatlar tevhidine, yani bizim yanaşmamız necə olmalıdır? Kur'an-ı Kerim'də ve Peygamber sallallahu aleyhi ve sellem'in sahih sünnəsində Allah subhanahu taala'nın adları ve sıfatları barəsində ne varid olmuşdursa, biz ona iman etməliyik. Yəqin şəkildə iman etməliyik. Ve Allah subhanahu taala'ya yaraşar şəkildə onu ispat etməliyik. Sonra Şeyh Abdurrazzaq Hafizahullah, Şeyh İbn Baz Rahimahullahın bu sözlərini şərh edərək deyir ki, yəni mənası odur ki, biz Allah subhanahu taalanın adlarında və sifətlərində təkləşdirməliyik. Ən nusbitə ləhu təbarəkə və təala əsməl husnə və sifətil uliyə. Deyir ki, biz Allah subhanahu taalaya gözəl adlarını və uca sifətlərini ispat etməliyik. Necə ki, əlləti əsbətəhə li nəfsi fi kitabihi əv əsbətəhə ləhu rasuluhu aleyhissalatu vəssalam fi sünnətihi alə vəcil laiq. Necə ki, Allah subhanahu ta'ala öz kitabında özü üçün bunu ispat etmişdir və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm də öz sünnəsində, öz hədislərində Allah subhanahu ta'alanın əzəmətinə yaraşar şəkildə bu ad və sifətləri ispat etmişdir. Biz də nə ki varid olubsa Allah subhanahu ta'alanın kitabında və Peyğəmbər sallallahu aleyhi və səhih sünnəsində Allah subhanahu ta'alanın ad və sifətləri barəsində varid olan hər bir şeyə iman edir və ispat edirik. لأن إضافة هذه الأسماء والصفات إلى الله تقتضي اختصاصه بها. Çünki bu adları və sifətləri Allah Subhanahu taala izafə etmək Allah Subhanahu taala bu ad və sifətlərdə xüsusiləşdirməyi özündə gərəkdirir. Necə ki Allah Subhanahu taala öz kitabında buyurur ki: "Əuzu billahi minəş-şeytanir-racim. Leysə kəmislihi şey və huvas-semiul-basir." Onun mislində heç bir şey yoxdur, tayı bərabər bənzər yoxdur. Və huva səmiyul basir, o eşidən və görəndir. Başqa bir ayədə Allah Subhanahu dedi ki: "Həl tə'lemu lehu səmiyyə?" Heç ona oxşarını tanıyırsanmı? Həmçinin digər ayədə Allah Subhanahu dedi ki: "Və lem yekul lehu kufuvan ahad." Onun tayı bərabəri bənzəri yoxdur, təkdir. Digər bir ayədə Allah Subhanahu dedi ki: "Fələ tədribu lillahil əmsal." Heç kəsi Allaha oxşatmayın. Həmçinin digər bir ayədə Allah Subhanahu taala buyurur ki: "Fələ təcəlu lillahi əndəd." Heç kəsi Allaha tay tutmayın. "Fəllahu fəlillahi subhanahu wa ta'ala lehul əsməl husnə və sifətil ula." Allah Subhanahu taalanın gözəl adları və uca sifətləri vardır. "Fə tusbətu kəmə cəət." Necə gəlibsə o cürdə isbat olunmalıdır. "Və yu'manu bimə kəmə varadət fi kitabi rabbinə və sünnəti nəbiyinə aleyhissalatu vesselam." Və Allah subhanahu taalanın kitabında və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsində necə gəlibsə, necə varid olubsa, o formada iman edilməlidir. "Və lənə təcavəzu fi dəlikəl Qur'anə vəl hədisə." Biz bu mövzuda Qur'an və sünnəni aşıb keçə bilmərik. Qur'an və sünnədə nə gəlibsə, necə gəlibsə, nə forma gəlibsə, biz də o forma iman edirik və ispat edirik. "Kəmə qalil imamu Əhməd rahiməhullah." Necə ki, İmam Əhməd rahiməhullah sünnənin imamı deyir ki: "Nasifullaha bimə vasafə bihi nəfsə və bimə vasafəhu bihi rəsuluhu sallallahu aleyhi və səlləm lə nətəcavəzul Qur'anə vəl hədisə." Biz Allah subhanətələ özünü necə vəsf etmişdirsə
və Peyğəmbər sallallahu aleyhi və səlləm də Allah subhanahu taala necə vəsf edibsə, biz də Allah subhanahu taalanı o forma vəsf edirik. Və bu mövzuda da biz Quran və sünnəni keçmirik, yəni aşıb keçmirik. Quran və sünnənin hədlərində dayanırıq. Nə forma gəlib, necə gəlibsə, biz də o forma iman edirik və təsdiq edirik və isbat edirik. Sonra Şeyh İmbazın sözünü zikr edir. Şeyh Abdurrazzaq deyir ki, Şeyh İmbaz deyir ki, وَقَوْلُهُ صَلَى رَحْمَهُ اللّٰهُ مِنْ غَيْرِ تَحْرِيفٍ وَلَا تَعْطِيلٍ وَلَا تَكِيفٍ وَلَا تَمْثِيلٍ deyir ki, Allah subhanahu aleyhi ve sellem ad və sifətlərini ispat etdikdə, ona iman etdikdə və ispat etdikdə nələrdən çəkinməliyik? Bu dörd şeydən çəkinməliyik. Hansı ki, əksər bidət əhlinin düşdüyüm şeylər də bunlardır. O da təhrif etməkdən çəkinməliyik. Bunlar sonra təatil etməkdən, təkif və təmsil, bunların hamısının mənası sonra genə şəkildə gələcək. Yəni, təhrif etmək, dəyişməkdir. İstir hərfi baxımından olsun, istir mənə baxımından. Təatil etmək, yəni inkar etmək, keyfiyyət vermək həmçinin və oxşatmaqdan, bu cür şeylərdən çəkinməliyik. Dörd dənə bu xatalı fikirdən çəkinməliyik. Deyir ki, hədi umurun arba'a həzərə şeyx rəhməllahu minhə. Şeyx Abdurrazzaq deyir ki, bu dörd şeydən Şeyx İmbaz çəkindirmişdir. Nəinki Şeyx İmbaz? Şeyx İmbazdan əvvəl də, yəni sünnənin imamları bu şeylərdən çəkindirmişdir. Çünki əksər bidət əhlinin bugün düşdüyü məsələlər də bunlardır. Xata düşdüyü xatalar da bunlardır. Məsələlərdə xataya düşüblər. Və ənəl vacibə ən tüthbətəl əsmə və sıfətü mal hədəri şədidi minəl vuku fi şey min hədil umur arba. Deyir ki, ad və sifətlər bu dörd şeyə düşməkdən çəkinilərək ispat olunması vacibdir. Allah subhanətənin ad və sifətlərini Quran-ı Kerimdə necə gəlibsə, səhih sünnədə necə varid olubsa, ispat etmək, ona iman etmək vacibdir. Amma nə ilə yanaşı? Yəni, bu dörd zikr olunan şeyə düşməkdən çəkinməklə yanaşı. Çalışmalı insan, yəni Allah subhanətənin ad və sifətlərini ispat edirəm dediyi halda, yəni bu dörd xatalı fikrə düşməsin. لأن كل من هذه الأمور الأربعة يعد إلى حادة في أسماء الله عز وجل وصفاته. Çünki bu 4 şey Allah Subhanahu ad və sifətlərində bu 4 şeylə birinə düşmək Allah Subhanahu ad və sifətlərində həddi aşmağa aparıb çıxarır. Və Rabbuna yəqul Allah Subhanahu Rabbimiz deyir ki: "Valillahi al-asmaul husna fad'uhu biha." Allah Subhanahu gözəl adları var və o adları ilə Allah Subhanahu çağırın, ona dua edin. وَذَرُوا الَّذ۪ينَ يُلْحِدُونَ ف۪ي أَسْمَائِهِ سَيُجْزَوْنَ مَا كَانُوا يَعْمَلُونَ Deyir ki, Allah subhanahu aleyhi güzel adları var. Adlar vasıtası Allah subhanahu aleyhi dua edin, onu çağırın. Sonra da deyir ki, onun adları barəsində haqdan sapanları tərk edin. Onlar etdikləri əməllərin, yəni cəzasını alacaqlar. Yəni Allah Subhanahu taalanın gözəl adları var. Onunla Allah Subhanahu taalanın çağırmasına dua edin. Allah Subhanahu taalanın adları barəsində haqdan sapanları tərk edin. Onlardan uzaq durun. Onlar yəni etdikləri əməllərin cəzasını alacaqlar. Deyir ki, "Hada tahdidun və va'idun likulli men yulhidu fi asma'ihi aw sifatihi tabaraka taala." Bu Allah Subhanahu taala tərəfindən bir təhdid, bir va'iddir ki, o kimsələr ki Allah Subhanahu taalanın ad və sifətlərində həddi aşırlar. Sonra şeyh davam edir ki, وَالْإِلْحَادُ تُرْغُنْ كَثِيرَةٌ وَسُبُلُ مُتَعَدِّدَ Yəni, ilhadın həddi aşmağın yolları və vəsilələri olduqca çoxdur və müxtəlifdir. لَكِنَّهَا يَجْمَعُهَا وَصْفُ الْإِلْحَادِ Lakin bunların hamısını bir şey cəm edir. O da ki, ilhad, həddi aşmaq vəsfi bu yolların hamısını cəm edir. Çünki insanlardan bəziləridir ki, مِنَ النَّاسِ مَنْ إِلْحَادُهُ تَحْرِيفٌ İnsanlardan bəzilərinin ilhadı həddi aşmağı təhrifdədir, yəni dəyişməkdə. İnsanlardan bəzilərinin ilhədi həddi aşmağıdır, keyfiyyət verməkdədir. Bəzilərinin dədir ilhədi həddi aşmağı mövzuda, yəni oxşatmaqdır Allah Subhanahu taala vəsifətlərinə, məxluqatın ad vəsifətlərinə. Və bəzilərinin də həddi aşması təatil, yəni inkardır, inkar etməkdir. Deyir ki, "Fəhəzi umurun yecib an yuhzara minhə əşəddəl həzər." Yəni bu şeylərdən, yəni müsəlman olan kimsə şiddətli şəkildə həzər eləməlidir və çəkinməlidir. Və çəkinməsi də vacibdir. Sonra şeyx bu kəlmələri şərh edərək deyir ki, وَقَوْلُهُ مِنْ غَيْرِ تَحْرِيفٍ Yəni, şeyx Abdurrazzaq deyir ki, yəni, təhrifdən uzaq duraraq Allah subhanahu ad və sifətlərini ispat etmək, ona iman etmək, qəbul etmək, nədən çəkinərək? Təhrifdən çəkinərək. Təhrif də nə deməkdir? Deyir ki, مِنْ غَيْرِ تَحْرِيفٍ لَأَنَّ هَذِي الْأَسْمَى وَالصِّفَاتِ سَوَاً بِتَحْرِيفِ الْأَلْفَاظِ وَبِتَحْرِيفِ الْمَعَانِ Deyir ki, təhrif bayaq dediyimiz kimi dəyişmək. Bu ad və sifətlərdə təhrifə yol verməkdən çəkinərək Allah Subhanahu ad və sifətlərinə iman etməlidir. İstəyir bu təhrif ləfslərdə olsun, istəyir mənalarda olsun. Ləfslərdə olan təhrifə dəyişikliyə gəldikdə isə deyir ki, yakunu məsələn bi ziyadət harfin.
Yəni Allah Subhanahu taalanın ad ayələrinin hər hansısa bir ad və sifətlərinin hər hansısa bir hərfin artırılması və yaxud da ki av bi hazfi harfin və yaxud da ki hər hansısa bir hərfin silinməsi av bi təğyiri hərəkətin i'rabiyyətin bi haythu yataghayyaru al-ma'na və yaxud da ki i'rabi hərəkəni və yaxud da hər hansı damməni, fəthəni, kəsrəni, o damma, o fəthə, o kəsrə ki, onu dəyişdikdə, məsələn, damməni fəthə eləmək, fəthəni kəsr eləmək, hansı ki, bunu dəyişməklə mənanı dəyişmiş olur, bu şeylərdən çəkinməlidir. Bu, ləfzlərdə təhrifə yol vermək deməkdir. Bu şeyləri atmaq, hər hansısa bir hərfi artırmaq, hər hansısa bir hərfi silmək və yaxud da ki, Rab, yəni, o hərəkə ki, onu dəyişəndə məna dəyişəcək, o yollara yol əl atmaq, nədir, təhrif etmək deməkdir. Həmçinin mənaları təhrifə gəldikdə deyir ki, yakunu bi atai lafzi medul bi lafzin axar. Yəni başqa ləfsin dəlalət etdiyi mənanı bu ləfsə vermək və yaxud da bu ləfsin dəlalət etdiyi mənadan başqa şeydirsə, o ləfsin dəlalət etdiyi mənanı ona vermək əvəzinə başqa ləfsin dəlalət etdiyi mənanı gətirib ona vermək, yəni dəyişdirmək, öz haqqını verməmək. Bunlar hamısı mənada və bu cür etmək mənada təhrifə, dəyişməyə əl atmaq deməkdir. Və həmçinin sonra şərh edir ki, "Vələ ta'til", ta'til də inkardır. Deyir ki, "Ey, vələ cəhdin və təkzibin bihə və adəmi isbət". Yəni isbat etməmək, yalanlamaq və inkar etmək. Yəni bu şeylərdən çəkinməlidir insan. Lənnə ta'tilə huvə nəfi. Yəni ta'til nə deməkdir? Nəfi deməkdir, inkar eləmək deməkdir. İnsan Allah Subhanahu taala'nın ad və sifətlərini isbat etdiyi vaxt, yəni ta'tildən, inkardan çəkinməlidir. Və həmçinin keyfiyyət verməkdən də çəkinməlidir. Və bu mövzuda da, yəni həddi aşmamalıdır. Fələ yuqal keyfə istəvə. Deyilməməlidir ki, Allah Subhanahu taala Qurani-Kərimdə bir neçə yerdə deyir ki, "Ər-Rəhmanu aləl-arşi istəvə". Rəhman ərşə istəvə elədi. Özünün istəvə eləməsi barəsində xəbər verir. Yəni bu barədə Allah Subhanahu taala bizə xəbər verib. Allah taala ərşə istəvə elədi. Amma necə istəvə eləməsi barəsində bizə xəbər verməyib. Ona görə biz sual verə bilmərik ki, keyfə istəvə, necə istəvə elədi? Biz bunu deyə bilmərik. Allah Subhanahu taala gecənin 3-də 1-nə göy səmasına enməsi barəsində xəbər verir. Amma necə enməsi barəsində xəbər vermir. Bizə icazəli deyil ki, biz deyək ki, necə enir. Biz isbat etməliyik, iman etməliyik ki, Allah Subhanahu taala enir. Necə enir? Özünə yaraşa şəkildə. Necə istəvə edib? Özünə yaraşa şəkildə. Allah bilir. Keyfiyyətini Allah bilir. Biz bilmirik. Allah Subhanahu taala xəbər verib ki, kitabında Allahın əli var. Biz deyə bilmərik, əli necədir? Sadəcə gəlib, əli var, biz də olduğu kimi də qəbul edirik. Amma keyfiyyətini bizə bildirmədiyi üçün deyirik, bilmirik keyfiyyətini. Allah Subhanahu taala eşidəndir. Biz demirik, biz deməyimiz icazəli deyil ki, onu eşitmək necədir? Nə forma eşidir? Keyfiyyətini bizə bildirməyib. Sadəcə Allah Subhanahu deyib ki, Allah taala eşidəndir və görəndir, biləndir. Çünki bu sualdır, belə bir sualın verilməsi batildir. Lənnənə uxbirnə bi əsməillə əzə və cələ və sıfəti və ləm nuxbər bi keyfiyyətiyə. Çünki biz Allah subhanət alanın adları barəsində, sifətləri barəsində xəbər verilmişik, amma keyfiyyəti barəsində xəbər verilməmişik. Bizə xəbər verilməyib. Fə nuxbitu bimə uxbirnə bihi. Nə barəsində ki, bizə xəbər verilib, onu ispat edirik. Və lənə xudu fimə lə nuxbər bihi. Və bizə xəbər verilmədiyi şey barəsində də biz həddə aşmırıq, o mövzuya getmirik. وَلَهَذَا الْاِمَامُ مَالِكٌ رَحْمَهُ اللّٰهُ قَالْ Bu baxımdan da İmam Malik'ten güzel bir söz nakl olunur. İmam Malik rahmetullah dedi ki, الْاِسْتِوَا مَعْلُومُ وَالْكَيْفُ مَجْهُولُ Dedi ki, istiva, kalkmak, ucalmak, Allah subhanahu anh istiva eləməsi məlumdur. Bilinən bir şeydir. Allah dedi ki, istiva elədi, biz de iman edik ki, istiva elədi. Amma necə istiva elədi, keyfiyyəti məchuldur, bilmirik nə forma elədi. Yəni deyir ki, "Lə nə'ləmu", yəni biz onu bilmirik. Başqa bir sözündə də deyir ki, "Əl-keyfu ğeyru ma'qul", yəni keyfiyyət ağlın dərk elədiyi formada deyildir. Yəni biz onu dərk edə bilmirik. Çünki Allah Subhanahu bu barədə bizə xəbər verməyib. Ona görə hər bir müsəlmana vacib olan Allah Subhanahu ad və sifətlərini ad və sifətlərinə iman etdiyi zaman, onları isbat etdiyi zaman bu 4 şeydən çəkinməlidir. Təhrifdən çəkinməlidir. Həmçinin təatildən, inkardan çəkinməlidir. Keyfiyyət verməkdən çəkinməlidir. Və həmçinin misal oxşatmaqdan çəkinməlidir. Dördüncüsü də ki, və qobluhu və lə təmsil. Oxşatmaqdan çəkinməlidir. Təmsilsiz şəkildə, yəni oxşatmadan hər hansısa bir məxluqa Allah Subhanahu ad və sifətlərinə iman etmək və isbat etməlidir. Ey, li şey'in min sifatillahi azza ve celle bi sifatil məxluqin. Yəni Allah Subhanahu taala sifətlərinin hər hansısa bir sifəti məxluqatın sifətlərinə, hər hansısa bir sifətə oxşatmaqdan, misal göstərməkdən çəkinməlidir. Ki ən yuqal səmullah kəsən aynə. Yəni demək ki, Allah Subhanahu taala eşitməyi bizim eşitməyimiz kimidir.
və yaxud da Allah Subhanahu taala görməsi bizim görməyimiz kimidir. Yəni Allah Subhanahu taala bu şeylərdən deyir, uzaqdır və müqəddəsdir, münəzzəhdir. Bu həqiqətən deyir, bu vahədə təmsili kufrun billah. Yəni bu cür oxşatmaq, Allah Subhanahu taalanın sifətlərini, Allah Subhanahu sifətlərini məxluqatın sifətinə oxşatmaq nədir? Küfürdür, Allah'a qarşı küfür etmək deməkdir. Və mümessilu kafirin. Və bu cür oxşadan da biri belə oxşadan da deyir, kafirdir. Və men yəqulu inə yədə məbudihi kəyədi, kim deyərsə ki, qulunun əli Rəbbinin əli kimidir və eşitməsi, qulun eşitməsi Rəbbinin eşitməsi kimidir və yaxud da görməsi, onun görməsi kimidir. Hədə lə yəbudullah. Və bunu deyən kimsə deyə bilsin ki, yəni, bu Allah'a ibadət etmir. Kəmə yəqulu bəadu sələf. Necə ki, sələflərdən bəziləri ki, vəl müməthilu yəbudu sanəmən. Müməthil, yəni oxşadan, bühtə ibadət eləyən kimidir. Əmmə Rabbuna cəllə fi ulə fəsifətuhu təliqu bihi. Amma Rəbbimizə gəldikdə istədiyi onun sifətləri onun yaraşar şəkildədir. Biz onu hər hansısa bir məxluqun sifətlərini oxşatmırıq. Demirik ki, biz görürüksə, Allahın görməsi, Allah da görürsə, demək Allahın görməsi bizim görməyimiz kimidir. Biz eşidirik, Allahın eşitməsi bizim eşitməyimiz kimidir. Bizim əlimiz varsa, Allah da deyir ki, mənim əlim var, Allah subhanətən əli məxluqun əli. Yox, bunun demək, bu küfürdür. Bu cür oxşatmaq küfürdür. Ona görə Əhlüsünnə vəl Cəmaənin etiqadıdır ki, Əhlüsünnə vəl Cəmaə deyir ki, Allah Subhanahu taala özü üçün əl isbat edib öz kitabında və Peyğəmbərin sünnəsində varid olub bu. Biz də onu necə gəlibsə o forma ona iman edirik, onu o forma isbat edirik və orada Quran və sünnənin həddi, Quran və sünnənin həddini aşmırıq. Onun qoyduğu hüdudları aşmırıq. Və keyfiyyətinə gəldikdə əli necədir bilmirik. Səv göy səması nəməsi necədir bilmirik. İstiva necə edib bilmirik keyfiyyətini. Amma istiva edib biz buna iman edirik. Çünki o barədə xəbər verilmişik. Enib göy səmasına enir. Necə enməsi barəsində xəbər verib biz iman edirik ona. Amma keyfiyyətini barəsində bizə xəbər verilməyib. Ona görə deyir ki, keyfiyyətini Allah bilir. Sonra deyir ki, şeyx davam edir, deyir ki, fəsifətuhu təliqu bihi. Allah subhanahu sifətləri ona yaraşar şəkildədir. Məxluqatla oxşatmaq, bənzətmək olmaz. Leysə kəmisli şey. Onun da bərabəri bənzəri yoxdur. Lə səmiyyə ləhu və lə məthilə fi şeyin min əsməyi və sifəti. Nə adlarında Allah subhanahu taala, nə də sifətlərində ona oxşar, ona bərabər olan bir kimsə ola bilməz, yoxdur. Necə ki Allah subhanahu taala öz kitabında deyir ki, "Və ləm yəkul ləhu kufuvən əhəd." Onun heç bir tayı bərabəri bənzəri yoxdur. Fə təmsilu sifətilləhi bi sifətil məxluqin hədə kufrun billahi və ilhadun fi əsməyi və sifəti əzzə və cəl. Deyir ki, Allah subhanahu taalanın sifətlərindən hər hansı bir sifəti, yaxud da Allah subhanahu sifətlərini və yaxud da sifətlərindən hər hansı bir sifətini, məxluqatın sifətlərini, sifətinə oxşatmaq, məxluqata oxşatmaq, məxluqatın sifətlərinə oxşatmaq, bu da Allah subhanahu taalaya qarşı olan küfürdür. Və həmçinin Allah subhanahu taalanın ad və sifətlərində həddi aşmaqdır, ilhəddir. Sonra şeyx Abdurrazzaq Hafizahullah, şeyxin Bazın digər sözlərini zikr edir, deyir ki, şeyxin Baz rahmanullah nəyə görə deyir ki, bu dörd şeydən çəkinərək Allah subhanahu taala ad və sifətlərinə iman etməliyik? O da ki, dəlillər sayır. Deyir ki, məsələn, amələn bir qovlihi ta'ala, Allah subhanahu taalanın bu ayəsinə əsasən, hansı ki, burada İxlas surəsini zikr edir ki, qul huvallahu ahad, deyir, Allah təkdir, Allahu samad, heç kəsə möhtac deyildir. Ləm yəlid və ləm yulad, nə doğub, nə doğulmayıb. Və ləm yəkul ləhu kufuvən ahad, onun heç bir tayı bərabəri bənzəri yoxdur. Həmçinin Allah subhanahu taala digər ayəsinə əməl edərək, Allah subhanahu taala deyir ki, leysə kəmisli şey, onun heç bir yəni oxşarı bənzəri yoxdur. Və huvas səmiyul basir, o eşidəmə görəndir. Sonra Şeyx Abdurrazzaq Hafizahullah bu ayələri şərh edərək deyir ki, Şeyxin Bazın bu sözlərini. Deyir ki, nusbitu hədi sifəti amələn bi hədi surəti və hiyyə tüsəmmə surətul ixlas. Biz bu sifətləri, Allah subhanahu taala barəsində vardır olan sifətləri, bu surəyə əməl etmək, əməl edərək, yəni isbat edirik. Hansı ki bu surə hansı surə adlanır? İxlas surəsi. Lənnə axlasat li bəyanə sifətir Rabb. Çünki bu surə Allah subhanahu taalanın Rəbbin sifətlərini bəyan etmişdir burada. Vələv qalə qail, əgər bir kimsə deyərsə ki, mən huvə Allah, Allah kimdir? Fə əcəbəl mücibu bi tilavəti hədi surəti ilə kənəl cavabı vafiyyən kəfiyyən fit tarifi bir Rabb əzzə və cəl. Və cavab verən kimsə də bu surəni oxuyaraq, bu surəni oxuyaraq cavab verərsə, artıq kifayət qədər Allah subhanahu taalanı tanıtdırmış olar və lazımınca ona cavab vermiş olar. Yəni bir kimsə deyərsə ki, Allah kimdir? Və cavab verən kimsə də İxlas surəsini oxuyarsa, artıq o, yəni Allah subhanahu taalanı bu surəni oxumaqla gözəl şəkildə tanıtdırmış və o sual verənə də lazımınca cavabı vermiş olar. Çünki bu surə Allah subhanahu taalanın sifətləri barəsində, yəni
sıfatlarını beyan etmiştir. Fema a'zama şe'neha fi beyanı sıfatı Rabb. Yani bu surenin dir Allah subhanahu teala'nın sıfatlarını zikretmekte necə gözəl əzəmətli bir şəni vardır. Həmçinin başqa bir qıssanı zikredir. Burada şeyh deyir ki, kemə fi qıssati sahabiyil cəlil ellezî kâne yaqra'u fi kulli rak'a. Hansı ki deyir o fəzletli sahabənin qıssasında keçdiyi kimi hər rükətdə qul huvallahu ahad. İhlas surasını oxuyardı. Diyor Allah təkdir. Bu surəni oxuyardı. Fə eşkələ zəlik alə mən ma'ahu minə sahabə. Və bunun hər rükətdə bu surəni oxuması onunla bərabər olan sahabələrə, namazda olan kimsələrə işgəl yaradır. Yəni sual yaradır ki, nə üçün görəsən bu hər rəkətdə, hər rükətdə, namazın hər rükətində bu İhlas surəsini oxuyur. Məgər başqa surə yoxdur. İşgəl yaradır o digər sahabələrdə. Fə əxbarun nəbiyyə sələsəm. Və onlar Peyğəmbər sələsəmə bu barədə xəbər verirlər. Peyğəmbər sələsəmə də cavab olaraq deyir ki, səluhu li ey şeyin yasnav zəlik. Siz deyir, həmin o sahabəyə, hər rükətdə İhlas surəsini oxuyan sahabəyə sual verin, soruşun görüm, nə üçün belə edir? Fəsəluhu. Fəqal radiyallahu anh. Və gəlib ondan sual verirlər, ona soruşurlar. Həmin sahabə də deyir ki, لِأَنَّهَا صِفَةُ الرَّحْمَنِ Çünki o surə Rəhmanın sifətidir, Rəhmanın sifətlərini zikr edir o surə. وَأَنَا أُحِبُّ أَنْ أَقْرَى بِهَا Və mən bunu oxumağı, buna görə də bunu oxumağı sevirəm. فَلَمَّا أُخْبِرَ النَّبِيُّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ O zaman ki Peyğəmbər sallallahu aleyhi ve sellem bu barədə xəbər verilir. Yəni xəbər verilir ki, Allah Rasulü, sən soruş dedin, biz də soruşduq və soruşulan kimsə də sahabə də belə cavab verdi. Peyğəmbər sallallahu aleyhi ve sellem xəbər verdikdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, "Əxbiruhu ennallah yuhibbuhu." Siz də ona xəbər verin ki, həqiqətən Allah Subhanahu taala onu sevir. Subhanallah. Görün, sahabənin bu əməli etməsinə səbəb deyir ki, bu surə Allah Subhanahu taala Rəhmanın sifətlərini özündə cəm edib və mən də buna görə bunu oxumağı sevirəm. Peyğəmbər sallallahu aleyhi ve sellem dedir ki, ona xəbər verin ki, Allah da onu sevir. Başqa bir hədisdə gəlib ki, "Hubbuka iyyaha adkhalakal cenne." Sənin o surəyə olan sevgin səni cənnətə daxil etdi. Bu hədisdə səhihdir. Buxarı rəhməhullahın kitabında zikr olunmuşdur. Sahih Buxarıda. Və həmişə ondan əvvəlki hədisdə Buxarı və Müslimdə zikr olunub. Ondan sonra şeyx davam edirdi ki, həmçinin amələn bi qovlihi teala Allah subhanahu teala'nın bu ayəsinə əməl edərək hansı ki o ayə ki burada əvvəl zikrədik leysə kəmisliyi şey onun heç bir oxşarı bənzəri yoxdur o huvə səmiyyəl basır o eşidən və görəndir heysu əsbətə subhanahu li nəfsi əssəm əvvəl basara bə'də nəfihi əl-məthəliyyə deyir ki hansı ki Allah subhanahu teala özü üçün eşitməyi və görməyi ispat etmişdir bu ayədə oxşatmağı, yəni bərabərliyi inkar etdikdən sonra o da necə? Baxın ayənin əvvəldə nə deyir? Leysə kəmisliyi şey. Onun bənzəri, oxşarı yoxdur. Yəni oxşatmağı, bənzərliyi Allah Subhanahu taala ayənin əvvəlində inkar etdi. Sonra nə dedi? Və huvas semiul basir. Sonra isə özünün eşidən və görən olmasını isbat etdi. Fədəllə zəlik. Bu da nəyə dəlalət edir? Alə ənnə isbətə sıfəti La yestelzimu teşbih. Allah Subhanahu taala'nın sifətlərini isbat etmək, yəni oxşatmağa özündə gərəkdirmir. Allah Subhanahu taala'nın məxluqa oxşatmağa dəlalət etmir. Necə ki bəzi bidət əhlidir ki, yəni bu siz bu sifətləri isbat etməklə sanki Allah Subhanahu taala'nı məxluqa bənzətmiş olursunuz. Bunlara verilən gözəl cavablardan birisi də elə bu ayənin özüdür ki, Allah Subhanahu taala bu ayənin əvvəlində bənzərliyi, oxşarlığı nəfy edir, inkar edir, sonra isə özünün eşidən və görən olmasını isbat edir. Bu da dəlalət edir ki, yəni Allah Subhanahu taalanın öz kitabında keçən və Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsində keçən Allahın özü üçün isbat etdiyi sifətləri isbat etmək, Peyğəmbər sallallahu əleyhi və səlləm Allah üçün isbat etdiyi sifətləri isbat etmək oxşarlığa gətirib çıxarmır. Məxluqa bənzətməyə gətirib çıxarmır. Və yaxud da ki, yəni təşbihə gətirib çıxarmır. Çünki məxluqun sifətləri var ona yaraşar şəkildə, Allah Subhanahu taalanın sifətləri var ona yaraşar şəkildə. Fə huvə subhanəhu la yüşbihu şeyun, la fi zətihi və la fi sifətihi və la fi əfəalihi. Allah Subhanahu taalanı, Allah Subhanahu taalanın nə zatında, nə sifətində, nə də ki, feillərində oxşarı yoxdur. Sonra şeyh davam edir, dedi ki, وَتَوْحِدُ الْأَسْمَيْ وَالصِّفَاتِ يَقُومُ عَلَى رُكْنَيْنِ اِجْتَمَعَا فِي هَذِي الْآيَةِ وَفِي سُورَةِ الْإِخْلَاسِ وَهُمَا Deyir ki, Esma-i Sifət tövhüdü bu iki rükun üzərində dayanır. Hansı ki,
bu ayə və İxlas surəsində bu şey cəm olunmuşdur. Həmin ayə leysə kəmisli şey və huvə səmiul basir və həmçinin İxlas surəsində zikr olunmuşdur bu iki rükun. O da ki, nədir? Və huma ət-tənzihu bilə ta'til, yəni Allah subhanət alanı ad və sifətlərini inkar etməkdən çəkinmək, münəzzəh edərək, münəzzəh etmək, Allah subhanət alanı məxluqada bənzətməkdən münəzzəh etmək və ad və sifətləri inkar etməkdən çəkinmək. Vəl isbatu bilə təmsil və Allah subhanət alanı ad və sifətlərini isbat etmək nə ilə yanaşı? Oxşarlığa təmsil etməmək, yəni bənzətməkdən çəkinərək. Bənzətmədən Allah subhanət alanın adlarını isbat edirik və Allah subhanət alanın ad və sifətlərini inkar etməkdən uzaq duraraq Allah subhanət alanın ad və sifətlərini bənzərlikdən, oxşarlıqdan münəzzəh edirik. Allah subhanət alanın heç bir tayı bərabəri, bənzəri yoxdur, oxşarı yoxdur. Yəni, bəzi bidət əhli Allah subhanət alanın ad və sifətlərini inkar eləməyə gedib çıxıb, bəziləri sifətləri inkar edib, adları saxlayıb. Bəziləri sifətlərdən bəzilərini, yeddisini isbat edib, digərlərini inkar edib, nəfi edib. Səbəb də ki, yəni deyir ki, məxluq oxşamış olur. Yəni, bu barədə geniş cavablar veriləcək Allah subhanətələ zeynəyə bu kitabda, ya da ki, növbəti Allah subhanətələ kitabları keçməyə müvəffəq edərsə bu babda, onlara lazım öncə cavablar veriləcək. Sadəcə, mövzumuz hələ ki, yəni mövzunu burada tam genişləndirməyin, ki, genişləndirmək üçün fürsət olmadığı üçün, vaxt olmadığı üçün də bu kitabda nə forma gedirsə bu kitabın yəni ətrafında gedirik. Biz də qıraq çıxmağa çalışmayacağım Allah'ın izniyle. Sonra deyir ki, فَمَنْ جَحَدَ شَيْئًا مِنْ أَسْمَاءِ اللّٰهِ وَصِفَاتِهِ وَنَفَاهَ فَلَيْسَ بِمُؤْمِنٍ Kim Allah subhanət alanın adlarından və sifətlərindən hər hansısa bir şeyi inkar edərsə, nəfi edərsə, o mümin deyildir. وكذلك من كيفها او شبهها بصفات المخلوقين həmçinin də kim Allah subhanahu taala'nın sifətlərini məxluqatın sifətlərinə oxşadarsa və ya da keyfiyyət verərsə o da mömin deyildir. Subhanallahi amma yasifuna və taalallahi amma yaqulu'z zalimun. Yəni Allah subhanahu taala zalimlərin onun barəsində dediyi və onu vəsf etdiyi şeylərdən uzaqdır, pakdır, müqəddəsdir və münəzzəhdir. Və sonra şeyx tamam dedi ki, وَقَدْ جَعَلَهَا بَعْضُ اَهْلِ الْعِلْمِ Yəni, bəzi elm əhli tövhidin qisimlərini, biz əvvəlki dərsimizdə vurğulamışdıq bunu, bəzi elm əhli tövhidin qisimlərini deyir ki, üç qisimdir, bəziləri ki, iki qisimdir. İki qisim deyənlərin də dediklərini orada əvvəlki dərsimizdə götürdük və necə bölüblər, nə forma bölüblər, onu vurğuladıq və üç qisim deyənləri də həmçinin. Məsələn, deyir ki, ey əqsəm-ü təvhidi sələsə. Bəziləri ki, üç qismli tövhid, tövhidil uluhiyyə, tövhidil rububiyyə, tövhidil əsmə və sıfət, üç qismə bölüb, bəziləri iki qismə bölüb və bəziləri ki, tövhidil uluhiyyə ilə tövhidil rububiyyə var, əsmə sıfəti də rububiyyə tövhidin içinə daxil edib, tövhidil ilmi və tövhidil əməli bu forma bölgələrə bölüblər. Tövhidul ilmi deyəndə qəsd olunan ilmi tövhidi ilə qəsd olunan rububiyyə tövhidi və əsmə sıfət tövhididir, tövhidul İlmi, əməli tövhid deyiləndə də qəst olunan nədir həmin alimlərin müstəlahında? Uluhiyyə tövhidi qəst olunur. Şeyx İmbaz deyir ki, bu mövzuda yəni, dərinə getməyə ehtiyac yoxdur. Çünki hədəf birdir. Çünki iki tərəfin də bölgüdəki məqsədi ortadadır, açıq-aşkardır, vadihdir. Deyir ki, وَإِذَا عَرَفْنَا أَنَّ تُوحِيدَ يَنْقَسِمِ الْأَسْلَةِ اَقْسَامِ Əgər biz bildiksə ki, tövhid üç qismə bölünür, فَلْيُعْلَمْ أَنَّ لِكُلِّ قِسْمٍ مِنْ هَذِي الْأَقْسَامِ الثَّلَاثَةِ ضِدٌّ يَنْتَفِي التَّوْحِيدُ بِوُجُودِهِ Və belə oldu. Əgər biz bilsək ki, tövhid, bildiksə ki, tövhid üç qismə bölünür və bu zaman üzərimizə nə düşür? O zaman bilməliyik ki, və hər üç qismin də özünə zidd olan şeyləri var. Hansı ki, o zidd olan şeylər onunla yanaşı olarsa, isbatla yanaşı olarsa, əlbəttə bu tövhidi aradan qaldırmış olar. Və şeyx burada davam edir, sonra şərh edib açıqlayaraq deyir ki, فَإِذَا عَرَفْنَا أَنَّ التَّوْحِيدَ الرُّبُوبِيَّةَ يعني إفراد الله بالربوبية والخلق والرزق والإحياء والإماتة والتدبير والتصرف في هذا الكون أجل بس بيسك ربوبية توهدي يعني نادر الله سبحانه وتعالى ربوبية توهدي إن جرات ما هذا روز ويرد المكتة دير المكتة أولد ميدا إدارة شركة يعني كونون تصرفهم ده كائنات تصرف المكتة إدارة شركة ده تكول دونا إعتقاد دريكس إيمان دريكس ve onun şeriki olmadığını ispat edirik ve iman edirik ise bilmeliyiz ki fadıddu zelik onun da eksi nedir? أن يثبت لأي من المخلوقات شيء من خصائص الله في ربوبيته. Və bu tövhidin də
Bu tövhide de zidd olan, bu tövhidi aradan kaldıran şey de nedir? Allah subhanahu teala'ya has olan bir şeyler ki, bir şeylerde, bu şeylerde hansı ki yaratmak, öldürmek, diriltmek, ruzu vermek, idareçilik, hansı Allah'a has olan bir şeyler. Allah'a has olan bu şeyleri, bu şeylerde her hansısa bir mehluka pay vermek. Yani demek ki mehlukattan her hansı bir kimse de bu şeylerden birisini veyahut da her hansı bir neçesini veyahut da hamısını edebilir. Yani bunu etmeyi, bunu demeyi, bu etikatta olmak elbette bu insanı küfür aparır ve hemçinin de yani bu insanın rububiyet tövhidine iman etmiş, bunu diyen kimse, iman eden kimse rububiyet tövhidine iman etmiş sayılmır. Çünkü bu rububiyet tövhidinin tam eksidir. Rububiyet tövhidi odur ki, yani bu şeylerde Allah subhanahu tekdir. Onun şerki yoktur. Her an size bir mehluku Allah talanı, Allah subhanahu teala ait olan şeylerde getirip ona şerik etmeyi olmaz. Ve şerik etmeyi rububiyet tövhidine zidd olan bir emeldir. Kan yuc'ale li ahadi min el mahlukati şey'un min el halqa ve tasarrufa ve tedbir li hadzal kavm. Sanki de mahlukattan herhangi bir kimseye, yani kimsenin yaratmağı, öldürmek, kainatı idare etmek, yani kadiri, ihtiyarı var. Yani bu etikatta olmak, böyle bir şey demek, elbette rububiyet tövhidini insanın nefyelerden kaldırır. Sonra der ki, kimde bu şey tapılarsa artık da onun tövhidi yani nakd olunmuştur. Aradan kalkmıştır. Yani bu emeliyle o tövhidini aradan kaldırmıştır. Rubiyet tövhidine iman etmiş sayılmıyor o. Hatta dese de böyle. Ve yekunu kafiren bi rubiyeti azze ve celle. Rubiyet tövhidinden Allah subhanahu teala karşı küfür etmiş olur bu. Ve kafir olur burada. Le'ennel mar'a la yekunu muvahhiden fir rububiyeti illa izâ afradallâha bir rububiyye. Çünkü kul ne vakit rubiyet tövhidine muvahhid olur? Yani tek Allah subhanahu teala ibadet eyleyen muvahhidlerden, tövhid ehlinden sayılır. O zaman ki o rububiyet tövhidinde Allah subhanahu teala'nı tekleştirirse, onu her hansısa bir şey şerik koşmazsa, her hansısa bir kimsenin şerik tutmazsa, onda tövhid ehli sayılır rububiyet tövhidinde. Eks olarsa elbette bu küfre düşmüş olur. Hemçinin şeyh esma-i sıfat mevzusuna da misal çekerek diyor ki, ve izâ arafna tevhidel esma-i ve sıfat قائم على اثبات الاسماء الحسنى والصفات العليا لله ve biz bildik ki isim ve sıfatlar tevhidi Allah Subhanahu Teala'nın güzel adlarını ve uca sıfatlarını ispat etmeyin üzerine dayanır ve nakıs olan şeyleri, eyipleri Allah Subhanahu Teala'dan uzak etmeyin ve hemçinin Allah Subhanahu Teala'nı yani ona yaraşmayan şeylerden münezzeh etmeyin üzerine dayanır ve bilmeliyiz ki bunun da eksi olan şeyler var. Bu tövhide de zidd olan şeyler var. Esma-i sıfat tövhide. Hansı ki bunun tam eksidir. Biz bildik ki esma-i sıfat tövhide odur ki Allah subhanahu güzel adlarını ispat edirik. Uca sıfatlarını Allah subhanahu yaraşan şekilde ispat edirik. Ve Allah subhanahu teala'dan o nakıslıkları, eyipleri ve yaraşmayan şeyleri uzak edirik. Münezzeh edirik Allah subhanahu teala bu şeylerden. Ve bu esma-i sıfat tövhidinin heyi imandır. Ve bunun eksi de nedir? Allah subhanahu teala'nın ispat ettiği her hansısa bir ad ve sıfati inkar etmek. Veyahut da ki Allah subhanahu teala'nın inkar ettiği, özünden uzak ettiği herhangi bir ad ve sıfati Allah subhanahu teala'ya yaraştırmak. Yani bu esma-i sıfat tövhidine iman edirem diyen kimse bunu ederse, bu etikat olarsa elbette bu Allah subhanahu teala'nın ad ve sıfatlar tövhidine iman etmiş sayılmır. فَمَنْ اَثْبَتَ لِلّٰهِ مَا نَفَاهُ اللّٰهِ nefsi kim Allah subhanahu teala özünün inkar ettiği bir şeyi Allah subhanahu teala'ya ispat ederse, Allah subhanahu teala diyerse ki Allah subhanahu teala inkar eder bu şeyden özünü, o da der ki yok Allah subhanahu teala bu vesf var, bu sıfatın sahibidir. Belə edərsə və yaxud da Allah subhanahu teala özü üçün ispat etdiyi hansı bir sifəti Allah subhanahu teala'dan nəfy edərsə, inkar edərsə, faqad və qafi mə yudad təvhid etmək və sifət və isim və sifət belə olduğu halda isim və sifətlər tövhidinə zidd olan o məhzurata düşmüş olur deyir. Sonra şeyx deyir ki, bir neçə misal çəkərək bitirəcək bu mövzunu. Deyir ki, bir neçə misal çəkim Qurani-Kərimdən. Birinci misal odur ki, Allah subhanahu teala özünə əsbətəli nəfsil ilm. Allah subhanahu teala özünə elmi nisbət etmişdir. Və həmçinin deyir ki, Allah subhanahu teala elmi ilə hər şeyi əhatə edir. Allah subhanahu teala nə göylərdə və nə göydə və yerdə heç bir şey gizli qalmır. Və nə olacaqsa ya'lam məkən, nə olub sonu bilir. Və mə seyəkun, nə olacaq heç onu da bilir. Deyir ki, وَمَا لَمْ يَكُنْ لَوْ كَانَ كَيْفِ يَكُنْ olmayıb, ama olsaydı necə olacağıydı onu da bilir. فَمَنْ شَكَّ وَجَحَدَ اَوْ لَمْ يُؤْمِنْ اَوْ اِرْتَابَ فِي هَذِي الصِّفَةِ اَوْ فِي بَعْضِ مَا يَتَعَلَّقُ بِهَا يَكُنُ كَافِرًا بِاللَّهِ سُبْحَانَهُ وَتَعَالَى. Kim bu şeyde şek ederse, Allah subhanahu özüne ilim sıfatını nisbet ettiği halde, bu şeyde şek ederse, iman etmezse, tereddüt ederse veyahut ona tereddüt ederse artık ne olar? Kafir olmuş olar.
Necə ki Allah Subhanahu taala öz ayəsində deyir ki: "Velakin zannantum ennallaha la ya'lamu kesiran mimma ta'malun ve zalikum zannukum allazi zannantum bi rabbikum ardaakum fa asbahtum min al-khasirin. Fe yasbiru fan-naru mathwan lahum ve in yasta'tibu fama hum min al-mu'tabin." Allah Subhanahu taala bu ayədə deyir ki, sizin yani bir ayen evvelindeki velakum velakin zanantum en Allah la ya'lem kesiran mimma ta'malun. Siz deyir öz Rəbbiniz barəsində bu zənniniz sizi məhv etdi. O da hansı zənn idi? Onlar elə zənn etmiş və siz deyir ki ziyan çəkənlərdən oldunuz. Onlar nə zənn etmişdilər? Deyir ki velakin zanantum, siz Allah Subhanahu taalanın yani sizin etdiyiniz şeylerden çoxunun bilmədiyini zənn etdiniz. Siz elə zənn etdiniz ki Allah Subhanahu taala sizin etdiyiniz əməllərdən çoxundan xəbərsizdir, bilmir. Və sizin deyir öz Rəbbiniz barəsində bu zənniniz sizi məhv etdi və siz ziyan çəkənlərdən oldunuz. Deyir ki əzaba dözsələr də onların yeri oddur. Onlara deyir mərhəmət, onlar mərhəmət diləsələr də onlara mərhəmət göstərilməyəcəkdir. Yəni ki, hədil uqubətul vaqiyyatu alə həuləy məbnəhə və səbəbuhə. Deyir ki, yəni, bu cəzaların, bu əzabın onlara verilmə səbəbi nə idi? Nə üçün verildi bu ayədə onlara o cəza, əzab? Nə oldu səbəb? Şeyxdir ki, səbəbi Allah subhanətlə ayənin əvvəlində zikr etdi. O da ki, və ləkin zanəntum ənəllaha lə yələmu kətirəm mimmət əməlun. Yəni siz elə zənn etdiniz ki Allah Subhanahu taala sizin etdiyiniz əməllərin çoxundan xəbərsizdir, xəbəri yoxdur. Allah Subhanahu taalanın elm sifətini inkar etmək və demək ki Allah Subhanahu taalanın xəbəri yoxdur, hansı ki Allah Subhanahu taalanın özünə elmi nisbət edir və Allah Subhanahu taalanın elmi hər şeyi əhatə edir və yerdə və göydə heç bir şey gizli qalmır ona. Belə olduğu halda Allah Subhanahu taala barəsində olan zənnləri buydu ki Allah Subhanahu taala onların etdiyi çoxundan xəbərsizdir, xəbəri yoxdur, elmli deyil. O zənləri onları bu cür yəni müsibətlərə, əzaba düşmələrinə səbəb oldu. Hədə fi şəkkün fi şeyin əsbətəhullahu əzəvəcəli nəfsi. Burada nə var? Deyir ki, Allah subhanətə Allah özü üçün ispat etdiyi şeyi, elm sifətini onlar şəkk etmişdilər. Və huvə ihatata ilmi. Allah subhanətə Allah'ın elmini hər şeyə ihatə etməsi barəsində onlar şəkk etmişdilər. Onlar deyirlər ki, Allah subhanətə Allah'ın hamısından xəbəri yoxdur. وَسِيَا كُلِّ شَيْنِ عِلْمًا Hansı ki Allah subhanahu ilmi her şeyi ate edib. فَمَنْ نَفَمَا أَثْبَتَهُ اللّٰهِ نَفْسِهِ يَقْفُرُ بِذَلِكِ Kim Allah subhanahu özü için ispat ettiği bir şeyi inkar ederse bununla da o küfür etmiş olur. وَهُمْ يَقْفُرُونَ بِالرَّحْمَنِ Allah subhanahu başka bir ki onlar Rahman'ı inkar edirler. سَمَّا جَهْدَهُمْ لِسْمِهِ الرَّحْمَنِ كُفْرًا بِهِ Allah Subhanahu taala Rəhman sifətini inkar etməyi, onların inkar etməsini adlandırdı, ona qarşı küfr etmək adlandırdı. Həmçinin şeyx başqa bir misal çəkirdir ki, "Və hu isbatu menafahullahu taqaddum fi suratil ikhlas." Yuxarıda biz Allah Subhanahu özü üçün elm sifətini isbat etmişdi, bəzilərdir ki, gəlib inkar etdi, şək etdilər ki, Allah Taala'nın xəbəri yoxdur. Və Allah Subhanahu onların o zəndə olan kimsələrin cəzası barəsində xəbər verdi bizə. Başqa bir misalda Allah Subhanahu özündən hər hansı özündən bir sifət var ki, o eyib sifəti onu uzaq edir, amma bir toplum gəlib onu isbat edir. Hansı ki İxlas surəsində Allah Subhanahu nədir? O ləm yəlid və ləm yurad. Allah nə doğub, nə doğulmamışdır. Həmçinin Məryəm surəsində deyir ki: "Və qalu ittəxadur rəhmanu vələdə." Onlar deyirlər ki, Rəhman özünə oğul götürdü, övlad götürdü. Al-xata indi haulayı, yəni bu kimsələrdə, bunu deyən kimsələrdə xata haradaydı? Onlar əsbətu lillahi mə nəfəhullahu nəfsi. Allah subhanət hala özündən uzaq etdiyi o vəsfi Allah subhanət hala yaraşdırdılar. Hansı ki Allah subhanət hala deyir ki, Allah subhanət hala nə doğmuşdur, nə doğulmamışdır. Yəni övlad götürməkdə Allah hala uzaqdır, münəzzəhdir. Bunlar gəldilər ki, Allah subhanət hala özünə övlad götürüb. Fəllahu nəzzə nəfsəhu anil vələd. Allah təala özünə övlad götürməkdən uzaq etdiyi halda onlar gəldilər Allah Subhanahu bu sifətlə sifətləndirdilər. Deyir ki Allah Subhanahu taala deyir ki ayədə laqad ji'tum şey'en iddə. Yəni burada Allah Subhanahu taala bunların dediyi bu sözündən sonra bunlar bunu dedikdən sonra Allah Subhanahu nə deyir? Allah Subhanahu deyir ki artıq siz əzəmətli bir şeylə gəldiniz. Yəni əzəmətli bir söz söylədiniz. Ey azimən bəliğəl xotura, çox təhlükəli bir söz söylədiniz. Sonra deyir ki, təkədüs səməvatu yətəfattarna minhu.
Az qaldı ki göylər parçalansın sizin o sözü dediyiniz vaxtı. Vatan şəqqul ard və yer yarılsın. Vatəxirrul cibəlu həddə və dağlar yerindən qopub uçsun. Təsəvvürün subhanallah. Yəni onlar Allah subhanahu taala elə bir vəsf verdilər. Allah taala özündən uzaq etdiyi halda o vəsfi. Münəzzəh olduğu halda Allah subhanahu taala edər ki Allah taala övlad götürüb. Allah taala deyir ki siz əzəmətli çox təhlükəli bir şey söylədiniz. Hansı ki dedi sizin o söz söylədiyiniz vaxtı səmalar az qalsın ki parçalansın. Və deyir ki az qalsın ki yer yarılsın. Və az qaldı ki dağlar yerindən qopub uçsun. Ən da'u lirrahmani valədə. Mərhəmətli Allah'a deyə övlad nisbət etdiniz siz. Rəhmətli Allah subhanahu taalaya övlad nisbət etdiklərinə görə görün səmalar az qalır ki parçalansın, yerlər az qaldı ki yarılsın yer və dağlar da az qalsın ki qopub uçsun. Fəl-xalalu fi əsmai və sifəti yəti min cəhət isbəti mənə fəhullah. Yəni isim və sifətlər babında xəlal, xata hansı tərəfdən gəlir? O tərəf ki Allah subhanahu taala özündən bir şeyi nəf eləyibsə, uzaq edibsə, gəlir bir qisim onu isbat edir. Əlbəttə bu xələldir, bu xatadır. Və yaxud da ki, av nəfi məthbətəhu Allah subhanahu wa ta'ala. Və yaxud da Allah subhanahu taala özü üçün bir şey isbat edib, bir toplumda çıxır, onu inkar edir. Necə ki, yuxarıdakı misalla, ikinci misal, birinci misalla ikinci misal buna açıq-aşkar dəlildir. Üçüncü qisimdə şeyx sonra açıq-aşkar aşağıda vurğulayır, deyir ki, yəni bu bayaq dedi ki, tövhidin üç qismini biz bildiksə, və onun ona zidd olan şeyləri də bilməliyik. Bilməliyik ki, bu üç şeydə ona zidd olan şeylər var, hansı ki o tövhidi aradan qaldırır. Birinci qismi rubiyyət tövhidində bildik ki, yaratmaq, öldürmək, diriltmək, yəni bu şeylər də Allah Subhanahu taala təkdir. Allah Subhanahu taala xas olan bir şeylərdir. Və ona hər hansısa bir məxluqu orada şərik qoşmaq rubiyyət tövhidində küfrə düşməkdir. Və həmçinin isma sifət tövhidində də vurğuladıq ki, Allah Subhanahu taalanı ona yaraşan ad və sifətlərində hər hansısa bir məxluqata bənzətmək şübhəsiz ki, bu da insanı aparır. İnsanı küfrə qədər aparıb çıxarır. Və sonra bu üçüncü qismdə gəldi ki, təvhidül uluhiyyə, uluhiyyə tövhidində biz bildik ki, uluhiyyə tövhidi Allah subhanahu taala ibadətə təkləşdirməkdir. Bu tövhidin də əksi olan şey nədir? Və Allah subhanahu taala aid olan ibadətlərin hər hansısa bir ibadəti başqasına yönəltmək. Bu da bu uluhiyyə tövhidini aradan qaldıran şeylərdən birisidir. Tam əksidir onun, zidd olan şeydir. Yəni, misal üçün, mən zəbəhəli qeyrillə, Allahdan gerisində qurban kesmək, Allahdan gerisində dua eləmək, Allahdan gerisində yardım diləmək və yaxud da nəzərəli qeyrillə, Allahdan gerisində nəzir vermək. Fəinə dəlikə naqidun it-tövhid. Bu şeylərin hamısı tövhidi naqd eləyən, nəf eləyən, aradan qaldıran şeylərdəndir. İnsanın tövhidini aparan şeylərdəndir. Bəl dinuhu kulluhu yabutul bidəlik. Əksinə bunu etməklə onun dini bütünlükdə batil olmuş olur. Kəmə marra mə'nə fil ayətil kerimə. Cəki, yəni bu ayədə zikr olunmuşdur ki, və ləqəd uhiyə iləykə və iləlləzinə min qablik. Biz artıq sənə və səndən öncəkilərə vəhiy olunmuşdur. Nə vəhiy olunub? Allah subhanahu taala peyğəmbər sallallahu əleyhi və səlləmə və ondan əvvəlkilərə vəhiy edib ki, "Lə'in əşrakta, əgər sən şərik qoşsan, ləyəhbatanna əməluk, sən əməlin batil olar, puç olar. Və lə təkunənnə minəl xasirin, və sən xüsrana düçar olanlardan olarsan. Bəlilləhə fə'bud və kum minə şəkirin. Əksinə Allah subhanahu taala ibadət et və ona şükür edən qullardan ol." Dərsimiz bugünkü dərsimiz bura qədər. Allah Subhanahu deyirəm ki, Allah Subhanahu taala həm mənim özüm üçün, həm də dinləyən kimsələr üçün faydalı olsun. Allah Subhanahu taala bizi eşidib faydalanan bəndələr eləsin. Allah Subhanahu taala bizim gizlimizi də, aşkarımızı da islah etsin. Allah Subhanahu taala sözdə bir şey deyib, əməldə başqa bir şey etməkdən bizi qorusun. Allah Subhanahu taala bizi təqvalı bəndələr eləsin, ixlaslı bəndələr eləsin, xeyri müvəffəq eləsin. Daim bizi xeyirdə öndə gedən bəndələr eləsin, riyadan, ucubdan və digər afətlərdən Allah Subhanahu taala bizi qorusun. Qəlb xəstəliyindən Allah Subhanahu bizi qorusun. Qəlbi səlim şəkildə Allah Subhanahu huzuruna çıxan bəndələrdən eləsin və sırat körpüsünü bir göz qırpımı ilə keçən bəndələrdən eləsin və sorğu-sualsız cənnətə girən 70 minin zümrəsində olan bəndələrdən eləsin. Allah Subhanahu bizi və bizdən olanları islah eləsin. Allah Subhanahu bizi dinimiz üzərində sabit eləsin və görünən və görünməyən bütün fitnələrdən Allah Subhanahu bizi qorusun. Dünyanın və dünyadakı bəzi insanı fitnəyə çəkən fitnələrdən və fitnəkardan Allah Subhanahu taala bizi qorusun. Allah Subhanahu taala bizi din üzərinə sabit eləsin.
Allah bilir doğrusunu. Subhaneke Allahümme bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfuruke ve etûbu ileyk.